Vaksinlər ümumiyyətlə tibb tarixində, xüsusilə infeksion xəstəliklər təqibli bir inqilabdır. Çünki düşünülə gedir, xəstəlik var ki, hansı yolların artıq kökü kəsilib. Bunlar vaksin hesab olunur. Bu bir tibbi profilaktik vasitədir ki, ki, hər hansı bir müalicə edilmədən, xəstəliyə yoluxmadan özə artıq bu xəstəliyə qarşı insan bədənində ona qoruyucu antitelə yaranır ki, insan ya o xəstəliyi yüngül keçirir, ya ümumiyyətlə heç keçirmir. Vaksinlə çiçəy xəstəliyinin artıq kökü kəsilib. Vaksinlə artıq gələcəkdə hepatit B virusu xəstəliyinin artıq kökü kəsiləcək. Niyə? Çünki artıq hər doğulan uşağa hepatit B-yə qarşı peyvənd vurulur. Amma ə, məs, biz öz uşaqlığımız illərini xatırlayaq, o zaman belə bir peyvəndləmə mexanizmi yox idi. Ya yəni, vaksin bu baxımdan çox əhəmiyyətlidir. Yəni bu sadaladığım çox sadəcə bir sıra xəstəliklərdə. Məsəl qrip peyvəndi mövsümi qrip peyvəndidir. Hərili vurulur inaktiv virus. İnaktiv bir vaksindir. E eyni ilə koronavirus peyvəndində olduğu kimi. Yəni bu da inaktiv vaksindir ki, hər hansı bir canlı vaksin deyil. Yəni vaksin növləri fərqlidir. Canlı, cansız ola bilər. Bu cansız bir vaksindir. Sadəcə virusun struktur proteinlərinə qarşı ondan ibarət bir vaksindir ki, həmin vaksin xəstəliyi insanı həmin e, ildə olan qripdən qoruyur. Və qrip virusu mutasiyalarla tez-tez mutasiyan dəyişikliklərini uğradığına görə, e vaksin hər il mövsümi olaraq yenilənir. E çünki Riniya virusları sıx-sıx mutasiya səbəb ola bilirlər. Bu baxımdan bir e, bu ilin vaksin bir öncəki virusun e, suşuna uyğun olaraq yaradılır. E təbii ki, gələcəkdə koronavirus bizdə bu gözləyirmi? hazır formatda seyredəcək. Bilirik ki, artıq dekabrdan etibarən amma xəbər var, artıq e, koronavirusun 3 1 e, e, mutasiyası peydo olub. Bunlar e, Britaniya şuxudur, eyni zamanda e, Cənubi Afrikadadır və Braziliya şuxudur. Yəni fərqli-fərqli mutasiyalar uğrama qabiliyyətli olduğuna görə, təbii ki, gələcəkdə bu xəstəlikdən qorunmanın yeganə yolu vaksinləşmədir. E, və və yox virus o qədər öz virulensiyini itirəcək ki, artıq çox yüngül formada seyr edəcək. Bizim bildiyimiz hamilə dediyi soyuqdəymə kimi zöhkəm tərzi, yəni bu kimi şikayətlə seyr etdikdən sonra artıq heç hansı bir vaksinə və spesifik bir dərmana da belə ehtiyac olmayacaq. Vaksinlər də bilir ki, bir sıra ölkələrdə e istehsal olunur. Azərbaycan da yəni ilk ölkələr arasındadır ki, ansəki bu vaksinə istifadəyə başladı. Bizə bilirsiniz ki, ə Sinovak şirkətinin, yəni Çinin istehsal elədiyi vaksində, Koronavak vaksinində artıq ıı, ilk insanlarda, insan qruplarında vurulub. Bunlar birinci tibbi personaldır, ikinci bilək ki, bu həkimlərdir, tibbi personaldır. Xəstəliklə ən sıx ıı, təmasda olan qrupdur. Bunlar mütləq vurulmalıdır. İkinci sırada artıq yaş ıı, qrupu ilə ə nə qədər yaşlı çox olan insanlarda xəstəlinin daha ağır keçirməyini nəzərə alsaq və eyni zamanda eee bu xəstələrdə mortalite də yüksəkdir. Bu baxımdan e, daha yuxarı yaşlı olan insanlara sonra gedərək daha aşağı yaş qrupunda olan insanlara vaksin vurulacaqdır və düşünürəm ki, vaksin öz effektini verəcəkdir. Vaksinlərin fərqliliyi əslində onların hazırlama mexanizmindən asıdır. Bili ki, Azərbaycan Çin istehsalı olan vaksin istifade edilir. Bu inaktif vaksindir. Inaktif vaksin ne demektir? Yani az önce dediğim gibi yani grip virüsündeki vaksin nece inaktifidir yəni yani cansız bir vaksin, hansı ki virüsün struktur proteinlerine karşı ıı, yaradılmış bir vaksindir. Eyni zam eyni ilə de koronavirüs vaksini yani koronavak vaksini de həmin usulla hazırlanıp yani cansız ıı, vaksinin yan təsirləri də daha az olur. Eee, bunlar nə ola bilər? Vaksin vurulan yerdə qolda üngül ağrı, sufebril temperatur ola bilər. Eee, sonra vaksina qarşı həfif e, allergik bir, eee, şikayət ola bilər istəyəsəmiz. Eee, müəyyən müddət halsızlıq yarada bilər insanlarda, amma təbii ki, Bunlar e, minimal görülən bir yan təsirlərdir. Sadəcə bu vaksinə özgü deyil, xastə deyil. Yəni digər vaksinlərdə də eyni şikayətlər görülə bilər. Yəni ciddi bir fəsadı yoxdur, amma bunun önəmini nəzərə alsaq, bu e, yan əlamətlər, yan fəsaddar azı ki onlar, e, belə deyim, dəriyada bir damla olaraq görülür. Başqa axı hansı vaksinlər vardır? Bu da Rusiyanın istehsal elədiyi vaksin vardır. E, sonra İngiltərə və Amerikadan e, Pfizer, Moderna-nın e, istehsal e, etdiyi vaksinlər vardı ki, e, bunlar e, fərqlidir. Bəziləri məsələn Rusiyanın ki, e, adenovirusa bağlı bir vaksinidir. Amma e, Amerika və İngiltərədə hazırlanmış vaksinlər daha çox RNA-ya bağlı bir vaksinidir. Və yani bunlar vaksin hazırlama mexanizmini əsas olaraq e, ona görə bir-birindən fərqlidir, amma e, effektivliyi 90%-in üzərindədir. Yəni kim vaksinindən digər vaksinanın arasındakı ciddi bir fərq yoxdur. Ancaq nə deyərdim, məsələn, vaksinin saxlama qaydaları da fərqlidir. Məsəl kim vaksini 2-8 dərəcə temperaturda rahatlıqla qala bilər. Ancaq az öncə saydığım Moderna vaksinidir. Sonra Pfizerin hazırladığı vaksindir ki, bunlar mənfi 70 dərəcə mənfi 20-30 dərəcədə qalır. Yəni əgər uyğun bir şəraitdə saxlanmadığı müddətdə bu vaksin sonradan hər hansı bir effekt verə bilməz. Yəni öz təsirini itirə bilər. Bu baxımdan yan təsirinin belə dem, bənzər olmaması, effektivliyinin yüksək olması baxımından, saxlama qabiliyyətinə daha da rahat şəkildə saxlanma özelliyin, daha da az, belə dem, normativlərə uyğun olması Nə baxsaq, Azərbaycan da istehsal elədi və e, ya istifadə elədi. E, Çin vaksini uyğundur. Yəni hansı vaksini vurulmağının aslı olmur. Ümumiyyətlə önəmli olan vaksini vurdurmaqdır. Çünki biz hal-hazırda ki, e, elə bir dönəmə gəlmişik ki, bu virusun fəzadından qorunmağın yeganə yolu vaksini vurdurmaqdır. E, gələcəkdə nə qədər sonra biz təkrar vaksini vurdura bilərik? Buna ehtiyac olacaq mı? E, gələcək mutasiyaları ə təsir edə biləcək bir vaksin yaradılacaqmı? Təbii ki, hal-hazırda artıq onunla bağlı ə, təbii ki, bu vaksini istehsal edən ölkələr buna bağlı araşdırmalarını aparırlar. Yeni bir virus olduğuna görə konkret olaraq nə zaman bu virus bizdən qurtulacağı, nə zaman biz tam sərbəst ə, həyatımıza geri dönəcəyik haqqında fikir söyləmək həqiqətən çətindir. Yəni bunu dünyada heç kim öncədən söyləyə bilməz. Çünki bu viruslar mutasiy etmə qabiliyyətinə malikdir. Yəni mutasiy etmək e, bir virusa fərqli xarakterik özelliklər bəxşedir, qazandırır. Bunlar daha da artıq yoluxdurucu da ola bilər, daha da artıq virulent ola, bilər, daha da artıq öldürücülük qabiliyyətini də özündə birləşdirə bilər. Eyni zamanda virusu daha da bəsit xəstəlik keçirən bir formaya da sala bilər. Yəni bu normal bir təbii yoldur. Ancaq biz gözləməli deyilik ki, bu virus nə zaman yüngül formaya keçəcək? Eee, virus özü-özünə nə zaman artıq, belə deyim ki, lokallaşdıracaq, artıq yüngül xəstəlik forma keçirəcək qabiliyyətinə sahib olacaq ki, biz artıq bu virusu artıq ciddi almayaq. Eee, bu baxımdan hal-hazırdakı dönəmə görə biz bu virusu hələ də öldürücü qabiliyyəti var, hələ də ciddi təhlükə yaradır insanlara bu baxımdan biz bu gün üçün özümüzü qorumalıyıq. Qoruma mexanizmi də nədir? Təbii ki, sadə dediyimiz profilaktik tədbirlərlə yanaşı. Bunlar sıx-sıx daha indiyənə kimi təkrarlayaraq ara məsafəsinin gözlənilməsi, şəxsi gigiyenə qaydaların əməl edilməsi də və maskanın taxılması ilə yanaşı eyni zamanda vaksinin edilməsidir. Yəni vaksinin vurulmasıdır. Yəni şəxsən mən bir həkim kimi insanlara onu ünvanlamaq istəyirəm ki, yəni vaksin vurmaqdan çəkinməsinlər. Yəni tam sən mi deyirəm mən, e, həkiməm ancaq e, koronavirus infeksiyasına ən sıx təmasda olan biri kimi mən özüm peyvənd dolundum və yəni özümə tövsiyə etmədiyim mə heç bir zaman insanlara da tövsiyə etmərəm. Yəni inanın ki, heç kim e, özü və yaxınlarını o xəstəxanada ağır şəraitdə istər palat olsun, istər yarımasa şəraitində öz yaxınlığı o şəkildə görmək istəməz. Çünki bu o, xəstəlik bəzi insana düngü formada keçsə də, bəzi insanlarda ağır formada keçir və ciddi fəsadatlara səbəb olur. Hətta e, elə insanlar var ki, xəstəlikdən qurtulublar, amma onun fəsadatlarından qurtula bilməyiblər. Bəzən də iqlimdə addımma geri qayıtmir. Bəzilərində uzun müddətli superli temperatur davam edir, əzələ ağrıları davam edir. Yəni sağaldığım müddətdə belə onun fəsadatları ilə mübarizə etmək məcburiyyətində qalırsan. Bu anları yaşamaq üçün daha da sağlam olmaq üçün ümumiyyətlə xəstəliyi özümüzdən də başqa başqa insanlara da ötürməmək üçün ən rahat, ən doğru yol bu peyvətləmə mexanizmi Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. Bununla bərabər gördüyümüz işlərin davamlı olmasını istəyirsinizsə, bizim patronların sırasına qoşulmağınızı rica edirik. Əkinçinin patron icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmək imkanı əldə edəcəksiniz imkanından istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk.